Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinlə çox gövrək piroq resepti paylaşıram. 150 gram kereyağının üzərinə 250 gram şəkər tozu əlavə edib mikserlə biraz qarışdırıram. Bütün ərzaqlar otaq havasında isinmiş olmalıdır. Kereyağı şəkərlə yaxşı qarışdıqdan sonra üzərinə 2 ədəd orta boy yumurta əlavə edib qarışdırıram. Tam qarışdıqdan sonra üzərinə 250 ml otaq havasında isinmiş süd əlavə edirəm. Süd əlavə etdikdən sonra biraz qarışdırıb, üzərinə 250 ml-lik stəkanla 2 stəkan un, 1 çay qaşığı qabartma tozu əlavə edirəm. Qeyd edeyim ki, 250 ml-lik stəkan 160 qram un tutur, çünki un yüngül məhsuldur. Amma 250 ml-lik stəkan 250 qram da şəkər tozu tutur, çünki şəkər tozu ağır məhsuldur. Bu reseptdə 1 stəkan süd, 1 stəkan şəkər, 2 stəkan undan istifadə etdim. Yəni 250 ml-lik stəkanla. Amma onu da deyim ki, bütün şirniyyatlarda tərəzidən istifadə olunsa yaxşıdır. Burada qabın içərisini yağlayıb unlamışam. Hazır olan xəmiri qabın içərisinə əlavə edib, əvvəlcədən 170 dərəcə qızdırdığım sobada bişirirəm. Biskviti çöplə yoxlayıram. Gördüyünüz kimi çöp quru çıxır. Biskvit bişibdi. Reşotkanın üzərində biskviti soyuduram. Biskvit tam soyduqdan sonra üzərindən gördüyünüz kimi belə bir alətlə çökəklər açıram. İçərisindən gördüyünüz kimi xəmiri çıxardıram. Xəmiri çıxardığım çökəklərə cem əlavə edirəm. Mən ərik cemindən istifadə etdim. İstəyə görə digər cemlərdən də istifadə edə bilərsiniz, hətta qatlaşdırılmış süd də əlavə edə bilərsiniz. Belə alət olmayan adicə krem başlığı ilə də qaşıqla da çıxarda bilər. Piroqun içərisində çökək açıb belə cem yerləşdirmək öz fikrimdir, öz ideyamdır, amma inanın ki, çox gözəl alındı. Artıq qalan cemi piroqun üzərinə çəkib, çökəklərdən çıxardığım xəmirdə üzərinə ovuntu olaraq səpirəm. Kəsib piroqun içərisində göstərmək istəyirəm. O qədər yumuşaq, çox gövrək, çox dadlı bir piroq alınır. İnanın ki, çökəklərdəki cem ayrı bir ləzzət verir. Bugünkü videom bu qədər. Hələlik sağ olun, sağlıqlı qalın.